Hər kəsə salam dostlar, kanalıma xoş gəlmisiniz. Bu gün mən sizlərə soba listində hazırlanan biskviddən tort resepti bölüşəcəm. Bu tortun biskviti, kremi və özərinin bəzəmə qaydası bu videoda olacaq. Çırpma qabına 6 ədəd yumurta, 1 çimdiyi duz, 1 stəkan yarım şəkər tozu əlavə edib, əvvəlcə mikserin orta sürəti ilə, sonra isə ən yüksək sürəti ilə ağarana qədər qarışdırıram. Qeyd etdim ki, yumurtaları mikserlə 7-8 dəqiqə yaxşıca çalmaq lazımdır. 2 stəkan un, qabartma tozu və vanilli ələkdən keçirərək yumurtaların üzərinə hissə-hissə əlavə edirəm və ehtiyatla qarışdırıram. Qarışdırarkən ehtiyatlı olun ki, yumurtanın köpüyü sönməsin. Əks halda biskvitimiz istədiyimiz kimi qabarmayacaqdır. Qeyd etdim ki, mən bu gün bu tort üçün 3 ədəd biskvitdən istifadə etdim. 2 ədəd biskviti sadə şəkildə, 1 ədəd biskviti qəhvə ilə etdim. Hazırlamış olduğum kütlərini soba listinə əlavə edirəm və öncədən isitdiyim 180 dərəcəli alt üst rejimdə bişirirəm. Biskvitimiz artıq hazırdır. Çox gözəl bir şəkildə qabardı və yumşaq bir biskvit alındı. Bu biskviti üçün əsas yumurtaları şəkər tozu ilə yaxşıca çalmaq lazımdır ki, biskvitimiz yaxşı qabarsın. İkinci biskviti də eyni ilə bucır hazırlayıram. 6 ədəd yumurtanın üzərinə bir çimdik duz, bir stəkan yarım şəkər tozu əlavə edib ağarana qədər qarışdırıram. Üzərinə 2 stəkan un, qabartma tozu, vanil və 2 xörək qaşığı kakao əlavə edib ələkdən keçirirəm. Unu hissə-hissə əlavə edib ehtiyatla qarışdırıram ki, yumurtanın köpüyü sönməsin. Və həmin kütləni soba listinə əlavə edirəm və hər tərəfə yaxşıca yayıram. Öncedən isitdiyim 180 dərəcəli sobada 60 dərcimdə bişirirəm. Mən bu gün bu tort üçün bişmiş krem və qaymaq qarışığı ilə krem hazırladım. Bir stəkan şəkər tozunun üzərinə 3 dolu xörəy qaşığı un əlavə edib qarışdırıram. Sonra isə üzərinə 3 stəkan süd əlavə edirəm və ocağın üzərində qatlaşana qədər qarışdırıram. Qaynayıb qatlaşdıqdan sonra 1 xörəy qaşığı kərə yağı əlavə edirəm və ocaqdan götürürəm. Krem üçün bu cür bitki məşəli qaymaqdan istifadə edirəm. Qeyd edim ki, qaymaq çalmazdan əvvəl soyuq halda olmalıdır. Bu cür bitki məşəli qaymaqlar daha çox tortların üzərini bəzəmək və üzərini hamarlamaq üçün istifadə olunur. Qaymağın yarısını qaba əlavə edirəm, yarısını isə üzəri üçün saxlayacam. Əvvəlcə mikserin orta sürəti ilə, sonra isə yüksək sürəti ilə qatılaşana qədər qarışdırıram. Qatılaşdıqdan sonra bişmiş qirəmdən hissə-hissə əlavə edirəm və qarıştırmağa davam edirəm. Çox gözəl yüngül dondurma dadında bir qirəm alınır. Biskvitlər də artıq hazırdır. 3 ədəd biskvit hazırladım. İndi isə tortu yığmağa başlayıram. Biskviti qoyduqdan sonra üzərini şərbətlə isladıram. Şərbəti biskvitin hər tərəfinə çəkirəm. Siz şərbət əvəzinə qofidən, adicə süddən, qaynamış qatlaşdırılmış süddən hazırlanan şərbətdən də istifadə edə bilərsiniz. Biskvitin üzərinə hazırlamış olduğum bişmiş krem və qaymaq qarışımlı kremdən çəkirəm. Üzərinə xırdalanmış quz və şokoladdan istifadə edirəm. Orta hissəyə qoyacağam kakaonun alt hissəsini də girimləyirəm ki, digər biskvitə yaxşı yapışsın. Üzərinin hər tərəfinə şərbət çəkdikdən sonra üzərinə krem çəkirəm və üzərindən şokolad və quz əlavə edirəm və axırıncı 3-cü qat biskviti də qoyuram. Qalan kremi də tortun hər tərəfinə çəkirəm. Və 1-2 saat soyuducuda kirəmin bərkməsi üçün gözləyirəm. 1-ci qat kirəm bəkdikdən sonra üzərinə hazırlamış olduğum qaymaqlı digər kirəmi çəkirəm. Saxlamış olduğum qalan qaymağın yarısını mikserlə qarışdırdıqdan sonra üzərinə şəkər pudrası əlavə edirəm və qatlaşına qədər qarışdırıram. Tortun hər tərəfini kirəm ilə düzləşdirirəm. Tortu düzləşdirərkən əvvəlcə 1-ci qat çəkdiyiniz kirəm soyuduqdan sonra 2-ci qat kirəm çəkəndə daha yaxşı düzləşdirmək olur. Qıraqlarından bucək qara şokoladla bəzəyirlər vururam və üzərindən hazırlamış olduğum qaymaqlı kremlə bucür bəzəklər qoyuram. Bu tortun araları üçün bişmiş krem və qaymaq qarışımlı kremdən istifadə etdim, üzərinin bəzəyi üçün isə sadə qaymaqlı kremdən istifadə etdim. Üzərinin bəzəyi üçün mastikadan bucür hərflər çıxardıram. Qırmızı mastikadan istifadə etdim. Ki dedim ki, mastika ilə işləyərkən biraz qıraxmalardan istifadə etmək lazımdır ki, mastika ələ yapışmasın. Və tortun üzərini bəzidirəm. Və mastikadan hazırlamış olduğum bucurlar yazını qoyuram. Və güllərin qıraqlarından yarpaq formasında olan nasadqa vasitəsilə yarpaqlar qoyuram. Grem sıxma torbasının içərisinə krem doldurduqdan sonra ucunu biraz kəsməklə bu cür formada naqışlar qoydum. Artıq böyük ölçüdə olan tortum hazırdır. İnşallah ki siz də bəyəndiniz. Əgər bəyəndisinizsə bəyən düyməyə basmayı, rəy bildirməyi, kanalıma hələ də abunə değilsinizsə mənə dəstək keçəyin və yeni videolardan xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. İzlədiyiniz üçün hər kəsə təşəkkür edirəm. Sağ olun, salamat qalın.